Bildiğiniz kimi Azərbaycan iki ölkə arasındakı əlaqələri normallaşdırmaq üçün 5 prinsipdən ibarət təklif vermişdir və Ermənistan tərəfi də bu təklifə müsbət yanaşmışdır və Brüsseldə keçirilmiş görüşdə, yəni Brüssel görüşünə qədər artıq bu açıqlamalar verilmişdir Brüssel. Görüşündə isə mən sadəcə olaraq daha da bunu özüm üçün yani aydınlaşdırmaq istəyirdim və aydınlaşdırdım ki Ermənistan 5 prinsipi qəbul edir. Beləliklə Azərbaycanın ərazi bütövlüyü qəbul edilir və Azərbaycana ərazi iddiasından Ermənistan əl çəkir. Yəni bu 5 prinsipi əgər qəbul edirsə və bu aprel görüşündə təsdiqləndi, bu deməli məsələlər bu 5 prinsipin tərkib hissəsidir. Bu çox müsbət haldır və hesab edirəm ki, iki tərəfli əlaqələrin normallaşdırılması üçün əsas şərtdir. Və razılaşdırıldı ki, işçi qruplar yaradılsın, həm sərhədlə bağlı, həm sülh müqaviləsinin hazırlanması ilə bağlı və bildiyiniz kimi bugünlərdə Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri arasında hesab edirəm ki, yəni yaxın tarixdə, son bəlkə də 30 il ərzində birinci dəfə telefon söhbəti də olmuşdur. Və bunu da biz müsbət qiymətləndiririk. Çünki iki ölkə arasındakı münasibətləri iki ölkə həll etməlidir. Buna köməklik göstərmək istəyənlər köməklik göstərməlidirlər. Mən bunu belə görürəm, bizim mövqeyimiz bundan ibarətdir və hesab edirəm ki, aprelin sonuna qədər formalaşdırılacaq sərhədin delimitasiyası ilə bağlı işçi qruplar və eyni zamanda sülh müqaviləsinin hazırlanmasına dair işçi qruplar tezliklə öz işinə başlamalı və bu prosesə biz çox böyük ümidlərlə baxırıq və vaxt itirmək lazım deyil. Hər halda biz onun tərəfdarıyıq ki, vaxt itirmədən biz məsələnin həllinə başlayaq.